Kış fəslinin soyuq günlərindən sonra yavaş yavaş isinməyə başladığımız yay aylarında təbiət bütün rənglərini üzə çıxararkən əslində yeni bir dövrə qədəm qoyduğumuzdan xəbər verir. Fındıq əkinçilər üçün bu yeni dövr fərqli məna kəsb eləyir. Yaz onlar üçün çox vacib, hətta riskli mövsümdür. Çünki atılacaq hər bir addım və kənd təsərrüfatı ilə bağlı görüləcək bütün tədbirlər məhsula 100% təsir göstərir. Xülasə, məhsulun taleyi əkinçilərin özəlindədir. Elə buna görə də bu dövrdə gübrələmə, yaz şaxtasına qarşı görülən tədbirlər və zərərvericilərə qarşı aparılan mübarizə böyük əhəmiyyət kəsb eləyir. Yaz mövsümü başlayanda əkinçilər hava məlumatlarını izləməli, yaz şaxtası ilə bağlı ilkin xəbərdarlıqlara diqqət yetirməlidirlər. Çünki yaz aylarının şaxtası fındıq bitkilərinin məhsullarlığını azalda bilən ən təhlükəli ekoloji amillərdəndir. Yaz şaxtasının mənfi təsirlərinin qarşısını almaq üçün yüngül, istifadəsi asan tüstüləmə cihazlarından istifadə edilməlidir. Yaz fəslində fındıq sahələrindən keyfiyyətli və səmərəli nəticələr əldə etmək üçün həyata keçirilən digər üsul da gübrələmədir. Gübrələmə zamanı torpaq analizi nəticələrini nəzərə almaq lazımdır. Yazda azot, fosfor, əsasən kalium, bor, sink və maqneziyum tərkibli qarışıq gübrələrdən istifadə edilə bilər. Qarışıq gübrələr mart ayından başlayaraq bitki kök fəaliyyətinin yüksək olduğu aprel ayına qədər torpağa verilməlidir. Xüsusilə bor, sink və maqneziyuma tumurcuqların açıldığı, tozlanmanın və yarpaqların inkişaf dövründə daha çox ehtiyac duyulur. Bu səbəbdən bu elementlərin qarışıq gübrələrlə birlikdə torpağa verilməsi daha düzgündür. Yaz mövsümündə əsas yerinə yetirilməli olan işlərdən biri də azot gübrəsinin verilməsidir. Bu dövrdə həyata keçirilən azot gübrələməsi kalsium nitrat şəklində ola bilər. Kalsium, fındıq tarlalarında çatışmazlığı tez-tez görünən əhəmiyyətli qida maddəsidir. Həm torpaq, həm də yarpaqlar üzərində görüləcək tədbirlərlə bunu aradan qaldırmaq mümkündür. Kalsium nitrat, suda tez həll olunan, bitkilər üçün faydalı olan və bitkilər tərəfindən tez mənimsənilən iki qidalı gübrədir. Kalsium nitrat tətbiq edilməzdən əvvəl kalsiumun udulmasını sürətləndirəcək bor və sink kimi mikroelementlər yarpaqlardan verilməlidir. Həmişə olduğu kimi, proses torpaq analizinin nəticələrinə əsaslanır. İstifadə olunacaq kalsium nitrat uyğun çapalama üsulu ilə torpağa qarışdırılmalıdır. Düz və alçaq yamaclı bağlarda çətirlə paralel, yamacın yüksək olduğu bağlarda isə ocağın aşağı hissəsinə aypara şəklində gübrə verilməlidir. Torpaq analizi nəticəsində müəyyən olunmuş azot gübrəsinin yarısı kök fəaliyyətinin artdığı aprel ayında, digər yarısı isə mart ayında istifadə edilməlidir. Bitkiyə verilən azotlu gübrənin miqdarı da çox önəmlidir. Həddindən artıq verildikdə quruluğa, zəif böyüməyə, xəstəliklərə və şaxtaya qarşı müqavimətin azalmasına, meyvə qabığının qalınlaşmasına və sərt dənələrin kiçilməsinə səbəb olur. Fındıq əkinçiləri arasında ən çox rast gəlinən səhv, mayili torpaqlarda ocağın yuxarı hissəsinə gübrə verilməli olduğu inancıdır. Lakin yamaclar olan rayonlarda bitkinin kök quruluşu ocağın aşağı hissəsinə düşür. Ona görə də ocağın yuxarı hissəsinə edilən gübrələmənin böyük hissəsi bitkiyə çatmır. Bu səhv də həmin ana qədər çəkilmiş bütün zəhmətlərin hədər getməsinə səbəb olur. Fındıq bitkisi yaz mövsümündə dip pöhrəsi və alaq otlarının təmizlənməsinə ehtiyac duyur.
Əslində, fındıq əkinçilərinin məhsul yığımı yaxınlaşarkən dip pöhrələrinin təmizlənməsi çox keç atılmış addımdır. Dip pöhrələrini təmizləmək üçün ən düzgün vaxt azot gübrəsinin verildiyi yaz mövsümüdür. Proses gübrələmədən əvvəl və ya dərhal sonra aparılmalıdır. Çünki dip pöhrələri gübrələrə daha tez çatır. Dip pöhrələrinin vaxtında təmizlənməməsi, meyvə əmələ gəlməsini çoxaltmaq istəyən əsas budaqların qidalanmasına əhəmiyyətli dərəcədə maneə törədir. Xəstəliyi və ziyanvericilərin yuvasına çevrilən, fındıq bitkisinin suyuna və qidasına ortaq olan alaqotlarının təmizlənməsi də son dərəcə vacibdir. Fındıq bitkisi yaz aylarında unlu şeh xəstəliyi ilə də qarşılaşa bilər. Son illərdə əkinçilərin də bildiyi və mütləq mübarizə aparılmalı olan bu göbələk xəstəliyi məhsula xeyli təsir eləyir. Bitkiyə yetərli qədər günəş işığı və hava sirkulyasiyası çatmayanda xəstəliyin şiddəti və yayılması artır. Xəstəlik qışda yerə düşən yarpaqlarda olduğu üçün bitki qalıqlarının təmizlənməsi böyük əhəmiyyət kəsb eləyir. Bu üsul xəstəliyin vurduğu zərəri xeyli azaldır. İlkin mübarizə uğurlu olma şansını xeyli artırır. Bu mövsümdə rast gəldiyimiz digər zərər verici də fındıq qurdudur. Yetkinlər may ayında çıxmasını tamamlayır. Fındıq mərcimək boyda olarkən, yetkin dişilər orta hesabla 42 yumurtanı fındıq dənələrinin içinə qoyurlar. İnkişaf etmiş bir yetkin, 1 dekar sahədə təxminən 4,2 kilo fındıq itkisinə səbəb ola bilər. Budağa girənlər mart ayının başlanğıcından etibarən havanın temperaturu 18-20 santigrad dərəcəyə çatanda budağa girənlər sağlam budaqlar üçün yeni qalereyalar açmağa başlayırlar. Budaqlara kəsdikləri giriş dəliyindən şirə sızır və ağac gövdələrində qara ləkələr buraxır. Budağa girənlərin qarşısını almaq üçün yetkinlərin çıxdığı dövrlərdə bağın müəyyən yerlərində tələlər asılır. Və eyni zamanda ziyanvericilərin olduğu budaqlar budanaraq bağdan uzaqlaşdırılır. Yetkin may böcəklərinin aşkar edildiyi bağlarda yaz mövsümü zamanı mübarizə aparıla bilər. Əkinçilər tərəfindən mübarizə aparılmasa, fındıq ziyanvericiləri arasında ən zərərlilərindən biri də may böcəyi idi. Yaz mövsümündə də mübarizə aparmaq lazımdır. Fındıq əkinçilərinin gül kimi də adlandırdıqları bu deformasiya növünün zərərləri məlum olsa da, adətən ona qarşı heç bir tədbir görülmür. Tumurcuq gənələri aprelin ortalarından etibarən pöhrə uclarındakı yeni meyvələrə və yarpaq tumurcuqlarına köç etməyə başlayır, çoxalır və tumurcuqların quruluşunu pozaraq məhsulu azaldır. Yaz aylarında fındıq əkinçilərinin tədbiq etməli olduğu yarpaq gübrələməsi, bitkinin torpaqdan ala bilmədiyi və az miqdarda ehtiyac duyduğu qida maddələrinin dövrü olaraq qəbulu üçün zəruri prosesdir. 20 gün ərzində təkrarlanan yarpaq gübrələri mikroelement əlavələri ilə birlikdə fındığın sağlam inkişafını və meyvələrin möhkəmlənməsini təmin edir. Yaz mövsümünü sağlam ağaclardan başa vuran hər bir əkinçinin sirri göstərdiyi qayğıdadır.
bütün tövsiye olunan tedbirlerin dikkatle hayata geçirilmesiyle daha bir mevsim uğurlu şekilde geride kalır ve mahsula adım adım yakınlaşılır.